bacılar salamlar. Eee məndən həmişə soruşursunuz deyirəm ki, aksessuar firmasında işləyirəm. Bəli, işləyirəm. Reklam deyil, reklam deyil. Dördən də işləyirəm. Burda 20 manatlıq dövriyə eləyirsiz. Yəni dövriyə deyəndə Lord elə deyim, 20 manatlıq olsa gelsən səptən sılığadan aldır, qoşuldun bizim işə. Başqa bir xanım çağır, neylə, neyləmə, qətiyyə lazım deyil. Şirkət hər şeyi özü təmin edir. Sənə yəni istədiyin tək bir şey, 20 manatlıq dövriyə. Sən də həmin aydan da maaşa çıxsa, ay özünə qol aç, ay mən nə bilim rütbəyə çıx, o o, o rütbədə ol. Burada elə bir şeylər yoxdur. Nə qazandınsa o sənin özündür bacı. Ay axırında ə e, maaşa çıxsa harda belə bir iş var. 20 manatlıq elə sonra necə elə bir milyon qoyur batırmaydan qorxur. Bu işdə batırmaq yoxdur. 20 manatda da 20 zə manatdır. Nəsə aksesuara aldıq və elə bir işə qoşuldu. Elə bir yox qoşuldu nə işə. Necə deyim ki də başa düşürsüz axı. Necə deyim? Məni direktdə yazın, WhatsApp-a yazın. Vallah vaxtım yox cavab verməyə. Allah qorus, vaxtım yoxdur. Amma çağırıram da gəl məndən bir yerdə işdə. Nə qoyuram? Nömrə qoyuram də yalnız və yalnız xanımlarda ibarətdir. Bu işdə yalnız xanımlarsındır, xanımlarsındır, bəylərcindir. Evdə oturursunuz, ikinci iş kimi, üçüncü iş kimi bir ayında 5 firmada işləyə bilərsən. Amma görəcəksən ki, o işlədiyin 5 firmada aylarla, illərlə orada saçını ağartmısan ha. Burda o 1 ay, 1 aydır. Ən xoşuma gələn bir şeyləri də odur ki, Ə e, bir anisini sən qazanda çıxa biləsən. Yəni başqa fermalarda illərini gözləyəcəsən. Bunu saat, onu saat, bunu al, onu al. Adam sağır, neylə, neylə? Bir də baxıb görsən, cox illərin keçib, əlində olanın da gedib, heç nəyin də yoxdur. Amma burada belə deyil. Nə qədər ki firma yeni açılır və hər kəs yeni qoşulur, başlayıb qazanmağa, sən nə oturmusan, ay ev idi kilənin qızı, sən də məşiqdə. Görsən dəvət edirəm də. Dedi yaslara deyirəm, mən qoşulmuşam. Deyirəm, bu işdə o, oh, oh, gözəllik. Dimid. Gəl.